Azərbaycanda 11 yaşlı qız 31 həftəlik hamiləliklə xəstəxanaya müraciət edib. Publika az oxu azı istinadən bildirir ki, hadisə İmişli rayonunda qeydə alınıb. Hamilənin az yaşlı olduğunu nəzərə alan həkimlər hüquq mühafizə orqanlarına müraciət edib. Rayon prokurorluq əməkdaşlarının apardığı araşdırma nəticəsində müəyyən olunub ki, uşağı bu ilin mart ayında naməlum şəxs zorlayıb. Faktla bağlı Cinayət Məcəlləsinin 149.3.3 zorlama təqsirkar şəxs üçün aşkar surətdə 14 yaşına çatmayan şəxs barəsində törədildikdə və 150.3.3 seksual xarakterli zorakılıq hərəkətləri təqsirkar şəxs üçün aşkar surətdə 14 yaşına çatmayan şəxs barəsində törədildikdə maddələri ilə cinayət işi açılıb. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi İmişlidə 11 yaşlı qızın zorlanması ilə bağlı araşdırmalara başlayıb. Bu barədə Dövlət Komitəsinin mətbuat katibi Teymur Mərdanoğlu məlumat verib. O bildirib ki, sözü gedən istiqamətdə aidiyyəti qurumlarla birlikdə araşdırmalar davam etdirilir. Faktla bağlı İmişli rayon icra hakimiyyətinə və icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə rəsmi müraciət edilib. İctimaiyyətə əlavə məlumat veriləcək.